Başlayandan bəri əsl dostum kimdir sualına cavab axtarmaqdadır. Bunun ən yaxşı cavabı dostlar gündə tanınar kəlməsidir. Bəzən biz insanların sıxıntıya düşməsinin hikmətlərindən biri əsl dostumuzu seçməyimiz və tanımağımızdır. Bizlər daima əhatəsində olduğumuz insanları sıxıntı və anında tanıyır və ya özümüzdən uzaqlaşdırdığımız insanların mərdliyini gördükdə də yenə də tanımış olur. Nəzərə alsaq ki, edilən təbəssüm və deyilən kiçik bir təsəlli verici söz də yaxşılıqdır, o zaman əsl dostumuzu həmin anda seçməyi bacarırıq. Əsl dost mənfəətsiz, məqsədsiz və ummadan sevər. Əsl dost yanımızda olmadıqda yoxluğunu hiss etdiyimizdə, sanki bu zaman bir tərəfimizin əksik olduğunu hiss edərik. Odur ki, əsl dostun sayı olduqca azdır. O bizə hisli və acıqlı olsa belə qəlbimizi ən gözəl şəkildə almağı bacarandır. Əsl dost bizə doğru düzgü tutaraq, nə olduğumuz dərəcədən aşağı salıb, ruhumuzu incidərək, özgüvənimizi itirməyimizə səbəb olaraq tənqid etməz, nə də öz məqsədləri üçün qüsurlarımıza göz yumub, xətalarımızı örtərək bizi həddindən artıq tərifləməz. Əsl dost bizə doğru şəkildə düzgü tutaraq özümüzü tanımağımıza şərait yaradar. Bəzən dostumuzun etdiyi tənqid bizi incidər, amma bilin ki, bugün bizə tənbih şəklində deyilən söz sabah bizi hər hansı bir bəladan qoruyar. Odur ki, əziz xanımlar, elə bir dostumuz olsun ki, bizi xəta etdikdə, səhvlərə yol verdikdə həqiqətən də silkələsin və bizi insan etməyə çalışsın. Əziz xanımlar, övladlarımızın tərbiyəsinə də ətraflarındakı dostlarının çox önəmli təsiri vardır. Necə deyərlər, hər bir insan öz dostunun əxlaqındadır. Dostunun kim olduğunu söylə, sənin necə bir insan olduğunu deyim kəlməsi heçdən deyilməmişdir. Bu, sanki ətir satanla körük vuranın məsəlinə bənzəyər. Ətir satanla dostluq edən birisi ya ondan ətir alar, ya ətirinin qoxusu üzərinə hopar, ya da ondan ən azından ətirin iyini hiss etmiş olar. Körük vurana gəldikdə isə o sənin paltarını yandırar, ya da pis iyi duymuş olarsan. Əxlaqlı olan bir kəs istənilən bir məqamda vəziyyətdə dostuna dəyər verməyi bacarar, etdiyi yaxşılıqları dərhal unutmaz, cəmiyyətdə tutduğu yerə və yaşına görə rəftar edər və ədəb normalarını qoruyar. Sevdiyimiz dostumuza edilən hər hansı bir pislik bizim canımızı acıtar, ata-anamız fərqli olsa belə bizim dərdimiz bir olar. Bu zaman etdiyimiz yaxşılığı içdən, daxildən etdiyimiz üçün sonradan minnət qoymarıq. Çünki edilən yaxşılığı minnətlə edən kəsin məsəli bir torpaq üzərində, qaya üzərində olan bağ salmış bir kəsin məsəlinə bənzəyir ki, yağış yağdığı zaman bağ məhv olub gedər. Əziz xanımlar, elə bir an gələr ki, sanki ən böyük qalaların üzərimizə açdığını görərik. Özünü yanımızda göstərdiyi üçün bizim gözümüzdə qəhrəmana çevrilər. Bu zaman mütləq diqqətli olmağımız gərəkdir. Son olaraq onu demək istəyirəm ki, daima bizim yanımızda olan dəhli anlarımızda istər gecə, istər gündüz ona yönəldiyimiz və daima cavab aldığımız ən kiçik sirlərimizi belə bilib onu örtən, sevgisini bizlərə heç bir şey ummadan, əsirgəmədən verən bir dostumuz vardır ki, bu Yaradandır. Əgər dostumuzu doğru düzgün seçəriksə, o mütləq bizi saf qəlbli və gözəl niyyətli dostların əhatəsində edər. Əziz xanımlar, mən inanıram ki, bizlərin belə dostları vardır, onların qədir və qiymətini bilək.